sen? He, getirmişim. Nesneye gezdirsin. Gel de. Beh beh, ne yaxşı ayran. Sen de yaxşı kızsın. Doğrudan deyirsən? He. Onda Ender gelsin. Nədir əziz? Niyə belə baxırsan? Xoşuna gəlir, hə? Hə, xoşuma gəlirsən. Elçi düşən bircə sən deyilsən əziz. Eşitməmişsən, mənə ərə verirlər. Getmə, heç kəsə getmə. Bəs nə edeyim? Oturum səni gözləyim. Hə. Sən böyüyüncə qocalaram axı, deyirsən qoca almıram. Yox, alaram, vallahi alaram. Anam çağırır. Başım sənə qarışdı, hər şey yadımdan çıxdı. Amma sən böyüməyində ol, əziz. Dünyanın işini bilmək olmaz. Böyü, əziz. Böyü! Az baxam hala. Sonra yuxun kaçar. Hıh.
Aha. Profesör, diyesen burada ne şükür mühabbet iyisi gelir. Yok, süt iyisi gelir. Ora bak, ora bak. Diyesen dostumun köyüne süt içmekçim. Sen bir o kızın koyun sağmağına bak he. Ay! Ay şimdi dayan da, koyun ki koyun. Yok, yok balam. Diyesen bunlar koyunu elden salacaklar. O bagaçanı beri ver görüm. Yavaş ay kız, yavaş! Ah. Ele de koyun sağarlar. Keçin görüm, keçin! Ay seni! Ben sağarım ay kızım. Keş! Keş o yana! Aman Allah! Adam adama nece de okşarmış. Birce saçı bile kısa olmasaydı, paltarı da hemen paltar olsaydı, diğerdim hele Nergiz iki durum. Nergiz, Nergiz. Kızım, soruşma kayıp olmasın. Senin nenenin, nenesinin, nenesinin adı ne olur? Nergiz olmayıp ki. Gülmeli söz deyirsen ay baba. Ben hiç nenemin adını düzemeli bilmirim. Sen nenemin nenesinin nenesini soruşursan. Buna bak. Gelsene bu baydaçanı satasın bana ha. Ha? Aşına fişire gitmişsen. Ha? Satırsan, satmırsan. Satmaram. Dünyasında satmaram. Niye satmırsan ay baba? Bu mene yadigardır. Ne yadigar ay baba? Baydaçadan ne yadigar? Ben anadan olanda babam bu baydaçanı miskere benim adıma dövdürüp. Allah ona rahmet eylesin. Yeri beşli olsun. Hey, hey! Ama baydaşa da ne baydaşa? Halis Muzey malıydı. Hiç bilirsen onun üstünde ne yazılıp, misker o baydaşanı dövdüğü günün tarihini yazır. O hesabına böyle çıkır ki, bu baydaşanın bu dakika düz 160 yaşı var. Ah satmadı. Zalim oğlu. Satmadı. Ne dedi? Bu aradan olan da babası... Dayan dayan. O nece dedi? Değil ben anadan olan da... Babam o baydaşanı benim adıma dövdürüp... Onda böyle çıkır ki... Bu kişinin özünün de düz 160 yaşı var. Ha! Başımız karışıp demir dümre, insan yadımızdan çıkıp 160 yaşlı çoban. Beh beh beh. Babacan! Baba! Ay baba! Can babacan! Babacan! Salam. Oradan çekici ver bura. Ha. Necədir, hə? Salam əleyküm. Salam əleyküm.
Hoş gelmişsiniz. Hoş gününüz olsun. Hemşe siz gelesiniz. Sağ ol. Dayı, görürsünüz de. Bağıştın, tanımadım axı. Gazetenin, sizden yazmaya gelmişim. Sizin kentten. Aziz babadan. Aziz babadan, aziz babadan. Vah! Fəxrimizdi, fəxrimizdi. Valla fəxrimizdi, eşi, hamınız fəxrimizsiz. Elə siz de, aziz babada. Deyirəm təki sizin şan şöhrətiniz günü gündən parıldasın. Biz de onun sayəsində dolanaq. Hə, bir gün ay deyir ki, günəş qardaş. Belə getsə, gün batar. Hə? Deyirəm yanın gün batmamışdan, aziz babanın evinin şəklini çəkir. Hə? Əvvəl ev eşiğini, sonra həyat bacasını. Sonra aziz baba nəvə nəticəsinin arasında. Sonra da ki, harada? Harada? Aziz baba ehtiyacı ağaçların arasında. Necədir? Əla, əla, əla. Valla o ağacları yaxşı qeyd elədiniz. Amma bir iş var. Aziz baba bağban deyil. Necə deyərlər, çobandı. Nə? Çobandı? Hə, çobandı. Nə olar? Çoban olsun. Ha? Elə bir şəkildə çəkərik. Əziz baba, qoyun quzu arasında. Ağappaq qoyunlar, dağın döşü. Əziz kişi də, qara yapınçı da. Yapınçı var? Hə, tapıla! Sən nə hırıldayırsan burada? Səndik daha heç bir iş qalmayıb. Tərpən, sürünün qabağını qaytar, yeri! Düş aşağı! Apar bir dayandaş görə! Eşitmirsən sən nənə? Bu daşı apar, qoy ora. Kişini biraz qaldırmaq lazımdır. Allah da bu kişiyə boy verib də! Daha bu sədirlik olmadı ki, hamballıq ol. Baba, qalq daşın üstünə! Qalq, qalq, qorxma! Adə kömək elə də. Bəs çomaq? Çomaq hanı? Kişinin çomağını ver, tez ol, tez elə! Çomağı yuxarı tut, ay baba! Get kömək elə, çomağı qaldır. Görürəm səni! Aşağı yat, aşağı yat, görürəm səni! Biraz da, biraz da aşağı yat! Çomağı yuxarı qaldır! Biraz da, biraz da! Yaxşıdır! Hazır olun! Çəkirəm! Başını dik tut! Nəyin çəkək? Bu ev adam arasında çıxarma olmaz ki. Ev deyəndə, valla evdir də. Biraz suvağı tökülüb, biraz çəpəri sökülüb. Ev yazıq, neynəsin? Çoban adamdır. Səhərdən axşamacan çöldə yamacda. Qışı qışlaqda, yayı yaylaqda. Evdə qalıb başlı başına. Baxanı yox, cadı yox. Evin canı daşdandır ki dözür. Buyurun. Necə yəni başlı başına? Bir an əziz kişi tək yaşayır? Tək deyəndə ki, valla elə tək kimi bir şeydir, bir özlü bir də ki tapdıq. Tapdıq kimdir? O oğlan da, o mənlə daş daşıyırdı, ha, o deyirəm. Nəvəsin deyirsən? Hə, hə, elə nəvə kimi bir şeydir. Yetim uşaq idi, istədiyi detdoma verək. Əziz baba qoymadı. Götürdü, saxladı, böyütdü. Hə, deməli, bu boyda kətdə, bir belə nəvə nəticənin içində, qohum əqrəbənin arasında əziz babanın evinə baxmağa bir kişi tapılmadı, hə? O qohum əqrəbəni yaxşı qeyd elədiniz, hə? Axtarsanız, bu kəndin hamısı əziz kişinin törəməsiz adı çıxar. Bu dəqiqə bütün kəndi başdan ayaqacan gəzsəz, bir-birinə qohum olmayan adam tapmazsınız. Biri biraz yaxın, biri biraz uzaq. Ancaq, bircə nəfər uzaq bir qohumu var hamımızın. O da ki, əziz kişi. Əziz baba, oh! Babamızın babasının babası! Əcəb!
Aydındır. Sen Allah dayan! Evi düzeldirik sonra, düzeldirik sonra! Sizden ev düzelden olmaz! Ha? Şimdi özüm düzeldirem! Biraz bu yana eğil! Ay yana, bu yana! Ev eğilen tarafa! Aha. Biraz da eğil! Ha? Biraz da, biraz da! Yıkılırım akı! Ay. Çıkış eleme için söz verilir! Rayonumuzun məhsul işçisi, yoldaş Ərquliyev yoldaşa! Yoldaşlar, bugün bizim hamımızın sevimlisi, əzizimiz, aqsaqqalımız, fəxrimiz, əziz babanın 160 yaşı tamam olur! Əziz yoldaşlar, mən bu adi mis paydaşanın vasitəsi ilə necə deyərlər, əziz babanı kəşf eləyib dünyaya tanıtmış hörmətli professorumuzun xidmətlərini xüsusi qeyd eləmək istəyirəm. Əlbəttə, dünya elminin tarixində xırda təsadüflərdən yaranmış böyük kəşflər az olmayıb. Məsələn, neçə-neçə əsr bundan əvvəl dünyanın çox böyük alimlərindən biri xırda kiçik bir təsadüfdən, yəni ağacın budağından qopub təpəsinə düşən almanın nəticəsində özünün böyük kəşflərindən birini eləyib. Mən bu kəşfdə heç də ağacın budağından qırılıb düşən almanın xidmətlərini azaltmaq, yaxud kiçiltmək istəmirəm. Ancaq məsələ almada deyil, yoldaşlar. Məsələ başdadır, yoldaşlar. Başda! Çox sağ olun. Yoldaşlar! Əziz baba, bizim canlı tariximizdir! Bu canlı tarixi qorumaq, onu hifz eləmək bizim hamımızın borcudur. Çobançılıq sənətinin çöl bayırla bağlı olduğun nəzərə alaraq, əziz babanı hər cür təsadüfdən qorumaq üçün, məsələn, yağışdan, çovğundan, yalquzaqdan və s.dən qorumaq üçün, rayon rəhbərliyi əziz babanı təqaüdə çıxartmaq haqqında qərar çıxardı. Bundan əlavə, rayon rəhbərliyi əziz baba üçün belə gözəl ev tikdirib, ən nəhayət ona şəxsi həkim ayırıb. Öpüm səni, ay elimin aqsaqqalı! Mis Baydaça! Niyə çaşdın? Tezdən bir də! Mis Baydaça misdəndi! Bərkdəndi, bərkdən! Mis Baydaça misdəndi! Kəməndə ot dizdəndi! 160 yaş, nədir ki? Söhbət 200-dəndi! Ay, sağ ol! Başla, başla! Ah!
Niye sen bu kızını 160'a mel edeceksin? Yok, 200'e mel edeceksin. O kız uşağıdır, 200'e sayılmaz. Seni yaradan ağrısını alım ben. Ağlın özüvə getmesin. İndiki uşaqlar 500'ü bələkdə sayır. İkiz! Dünkü konsertten sonra keyfi necədi? Thank you.
Sabahınız xeyir, hörmətli dinləyicilər. Səhər gimnastikasına başlayırıq. Eş, hara? Hara gelirsin babacan? Cehenneme göre, hara. Bes analiz, ha? Analiz babacan. Buyurun. Ay evyesi, ay evyesi! Salam Melek, yatıp, yatıp! Hoş gelmişsiniz. Bu yatmıştı ki. Hayır ola! Xeyirdir ay baba, Əlquluyov yoldaş oğluna toylayıb, gəlmişik səni aparaq. Mübarəkdir, mübarəkdir. Subaylarımız üçün olsun. Toya gedməyib hara gedəcəyik ki? Soruşmaq ayıb olmasın, balalarımızın adı nədir? Hə, bəyin adı Cəfərdir. Gəlinimizin adı Zeynəb. Zeynəb. Cəfər. Hə, Cəfər. Rəhmətliyi babamın adını qoymuşam. Allah rəhmət eləsin. Deyirlər elə babamın babasının da adı Cəfər olur. Laf yaxşı, babanızın babasının, babasının da adı Cəfər olur. Onu daha sən məndən yaxşı bilərsən, ay baba. Yaxşı, keçin hikayə çəkin, mən də yönüb gəlirəm. Buyurun, buyurun. Buyurun, xaşıqın. Ay səni baba. Zeynəb, Cəfər, aman Allah. Hə, Zeynəb, kasıbın olanından, aç görüm nə gətirmişsən. Bir loxma sən də ye. Nasıl, mən yemişim. Gedim sənə süt sağım. Ağadan haqqımı alan kimi, sənə bir yaylıq alacaq. Hey, çoban qardaş, qonaq istəməzsən. Qonaq Allah qonağıdır, buyurun. Salam əleyküm. Salam əleyküm. Buyurun. Deyəsən uzaqdan gəlirsən. Hə. Bu atın sorağını almışdım, getdim aldım gətirdim. Xoşuna gəlir? Yaxşı atdı. Hə, bir yaxşı-yaxşı bax, gör necə atdı. Vallahi yaxşı atdı. Elə sən də yaxşı oğlansan. Adın nədir? Əzizdir. Mənim adım Cəfərdir. Dünyanın işini bilmək olmaz, bir də gördün, yenə rastlaşdıq. Sağ ol. Yaxşı, mən getdim.
Yaxşı, qonaqlığın üçün sağ ol. Mən də gedim. Necə deyərlər, yolçu yolda gərək. Hə, çoban qardaş. Səndən bir söz soruşum, amma xətirivə dəyməsin ha. O qız sənin nəyindir, bacındır? Nişanlımdır. Hə, Allah xoşbəxt eləsin. Çoban da olsan, yaman zirəngə olansan. Əşi, heç bığ yerin tərləməyib, arvada eşkinə düşmüsən. Yaxşı, yaxşı. Bığın yoxdur, de görüm heç olmasa atın var. Atım da yoxdur. Vaho, bu heç olmadı ki. Hə, kişi olan kəs gərək əvvəl özünə at alsın, sonra arba deşkinə düşsün. Arvat dediğin ki var ha, ağır yüktü. Piyada adamın ona gücü çatmaz. Salamat qal, çoban qardaş! Salam əleyküm. Əleyküm. Hoş gəlmisiniz. Hoş gəldik. Hoş olsun. Salam əleyküm baba. Hoş gördük əbəm. Cəfər, bəri gəl görüm. Hə, gör sənin toyuva kimi gətirmişəm. Elimizin aqsaqqalı, qocaman dağ qartalı. Əziz baba özü gəlib sənin toyuva. Cəfərdir. Vallah Cəfərdir. Bircə bığı çatmır. Ay, xoş gəlmsən, həmişə sən gələsən, ay baba. Necəsən, ay kişi? Bəs, bığın hani, ay Cəfər? Bığım yoxdur da. Yaxşı. Bığın yoxdur, yoxdur. Atın necə var? Atım da yoxdur, əziz baba. Atsız işin çox çətin olacaq. Arvat dediğin ki var, bəli. Ağır yüktür. Piyada adamın ona gücü çatmaz. Ay Aziz baba, piyada niye olur əmi? O de, gül kimi maşınım var. Maşınım var, hə? Hə? Sənin maşının kimin nəyinə lazımdır? Kişi ağzında gül kimi söz danışır, qızıl xırdalayır. Doğrudan da yoldaşlar, qocalıq müdrikliydi. Görün, əziz baba, necə gözəl təklif edir. Elimizin gözəl adət ənənələrin yaşatmaq bizim hamımızın borcudur. Gəlini at belində gətiririk. Bəri gör görüm. Aha. Sən belə elə, bir yaxşı at təşkil elə. Valla, atı təşkilləmək asandır. Qorxuram, heyvandır, ağlı yox, zadı yox. Maşını öyrəşmiş uşaqdır. Birdən iki ata minməyib deyirəm, birdən qanqaraçılıq olar, e? Əziz babanın canı sağ olsun. Gəlini mindiririk əziz babanın tərkinə. Gözəllik, müdriklik. Əziz babanın da daha at sürməyinə söz ola bilməz, e, yox? Valla, nə deyim, görməmişəm. Bura bax, gəlini bəyəm dünyanın o başından gətiririk. Qonşu kənddə də 5 addımlıq yoldur. Hələ. Bir də bura bax, bu maşınlar gözümə çox dəyir. Mərdim azarı axtarmaqla da ölçək. Bura bax, hə. Sənə nə deyirəm, onu elə. Zeynəb. Vallah Zeynəb. Bax, gör ata necə suçlayır, şeytanın qızı. Qızım, məndən bəh-bəh yapışağa işdin.
Hayda böyle de ağlıyorsan, yoksa toy ürenci değil. Bir söz de daha bala. Eğer toy ürenci değil, seni kaçırırım. Doğrudan kaçırabilirsin baba. Lap canını da alarım. Onda baba, kaç çırt kurban olurum kaçır. Gitti! Aziz babadı da zarafat eliyir. Sür yine. Süre. Başında gökür. Görünür. Dayını yağlıyorsun. Özün dedin kaçır, ben de kaçırdım. İndi eş ağlamağın yeri. Ay baba, ahara kaçıracaksın. Peki kaçma olsun. Ahırı bir yere gelip çıkarım. Yeah! Azot. H2O. Sulfat. Hey, sulfat, oyan. Babaca, hoş geldin babaca. Babaca, ben sen toya gelmemiştin ha? Babaca, El Guliyev'in toyu ne tez kurtardı? El Guliyev'in toyu hele kabağdadır. Kızım, orada niye diyemmişsin? Kalk yukarı, utanma. Kızım? Hıldama daha, sen bana lazım olmadın. Bugünden? Benim hekimim bak bu kız olacak. Felşir olmağına bakma. 100 tane senin kimi hekime değer. Kalk ayağa. Gel dalımca. Dayan, dayan. Gel dalımca. Gel görüm, gel. Kalk atın beline. Ne ineyim? Ata min diyeyim. Başüstü. Ağız yer olma, kalk. Zahmet olması kömeyle de. Sür El Guliyev'in yanına. Doktor indi, menden çok ona lazımdı. Oraya yazsın baba gir. Sakla başını. Sakla. Thank you.
Hey baba, hayrola? Hayrolamış ne olacak? Kalk yukarı! Zeynep gelir! Zeynep kim? Nevemin, nevesinin nevesi! Ne dersin ay baba? O ne bağırdan çıktı? Onu hardan takmışsın? Seni hardan takmışamsa, onu da oradan takmışam. Kalk yukarı, gel yukarı, gel gel, indi görersen! Ne oldu, taptık yedi? He baba, yedi. Taptık yakşı oğlandı ya. Elet baba, elet. Aman Allah! Gör nece de benim Zeynep'im okşayır. Taptık özümü okşayıp. Ben de cavanlıkta onun kimi hündür boylu, enli kürekli, koçak bir oğlandım. İnanmırsan? İnanırım baba, inanırım. Ama boyda ondan bir bağlaca hündür. Küreğde de bir bağlaca şakkalıydım, inanmırsan? İnanırım baba, inanırım. İndi biz sen enli küreğlerini yakşı yakşı ovuşturarak gel eve köyneğini çıkart. Köynekte olmaz. Baba, niye her defa köyneğini çıkart yerine bir ter olursan? Elbette olmaz. Olmaz değilsen olmasın da. Gör güller ne kaşeng açıp. Ha, güzeldi. Taptığına gidene senin güllerinden de fırarık, yakşı. Hara gelirsiz? Bakı ya, insta girmeye benim yadımdan çıkıp. Yok, yadımdan çıkmayayım. Yakşı yok. Allah kömeğiniz olsun. Baba, gel bir seni öp. Thank you.
bizi tek koydular. Niye sesini çıkarmışsın? Melesene. Sen niye ağzına su alıp dayanmışsın? Yürsene. Hoş gördü babaca, hoş gördü. Darıxmamsan mənim üçün. Uşaqlar getdi oxumağa, hə? Əcəb elədilər. Əllərinin içindən gəldi babacan. İndiki zamana oxuma zamanısıdır. Mənə az qalmışdı üç dəfə üstdən qovsunlar. Bir saatin içində bu lələşin işləri düzəltdi. Heç keyfini pozma babaca, hə? Qoy bir dissertasiya müdafiə eləyim. Gör onların başında oyun getirəcəyəm. Əlləzinəni onları əzbərdən oxuduracaqam. Həmin üstü özüm dəstəyəcəm. Əgər mən onlara dərslik deməsəm, ha, heç atamla oğul deyiləm. Görərsən. Xoşuma gəlmirsən, ha? Niyə belə qaşıqa bağlısan? Uşaqların fikrini eləyirsən, naha yerə. Sağlıq olsun, gələrlər. Nə sözün olsa, biz edi. Ölməmişik ki. Can dərmanı, quş sürdü istəsən, sənə üçün təşkil eləyərik, babacan. Zəhrim var. Ay baba, ay baba, neyinirsən? Öz vəziyyət vermə, bircə dəqiqə. Bir dəqiqə. Ay ki, neyinirsən? Kəsirəm. Bu mənim çomağımdır. Nə olar? Rəhmətliyin oğlu, bundan sonra çomaq sənin neyvə lazımdır, hə? Deyirsən, yəni... ...daha lazım olmayacaq. Elbette yok. Bu ne öyle? Ay çileysen! Niye söndürürsen? Bu ne oğlum? Bu ne oğlum eşi? Eşi ne oğlum sana? Bir diyen gir... Eşi bir diyen girin de. Vay! Hiç de aklıma. Ki, bir səbr elə, özü ələ al, bir nəfəs al, bir də görək, sən nə istəyirsən axı? Ölmək istəyirəm, ölmək.
kişi! Yukarıda gözümü attan eşeğden bir şey değmeyeyim! Yok hay bala, görmemişim. Nece be, eşeğini itirmişsin. Eşeği ne da kişi? Gül kimi kəhər atım vardı. Eş ne oldu? İtirmişim. Orada bulağ başında hörüyləmişdim. Oturdum ki, bir lokma zəhər yiyeyim. Yiyerem, gedərəm cəhənnəm yuxusuna. Bir de o vaxt ayıldım ki, it de gedib, ip de gedib, at da gedib. O ata mən belədəm. İndi Allah bilir hansı təpənin başındadır. Ne istiyorsan benden ay Allah'ım heyvanı, senin sahibin ben değilim de diyeni tap da. Eşi, insafın olsun, el çek menden. Ben ölmeye gidirim. Sen ara gidirsen. Navara kişi, ne aktarırsan? Qəbrimi aktarıram. Vay, qəbrimi aktarırsan? Ölmüsən ki, qəbrin de olsun. Ama sen düz deyirsən. Ağıllı adam gerek sağlığında özünde qəbir qazdırsın. Məsələn ben, qəbrim çoxdan hazırdır. Hani? Bu de, gül çiçəyin arasında. Necədir? Adamın girib içində uzanmağı gəlir ya yox? Sağlıq var qismət. Amma deyəsən bu qəbir, sən şimdi bir bağlıca dardı. Düz deyirsən, biraz dardı gərək genəldim. Amma bura bax, öz aramızdır, sənin laf boyuma biçili var. Gəlsənə bu qəbri mənə verəsən. Özün üçün biraz gembolunu qazarsan da. Sana verim qəbri. Ne olar? Qurbandı. Yaxşı, bəs sən ne verersen əvəzində? Mənim neyim var ki, sənə də nə verim? Vay, necə yəni neyim var? Bəs o nədir? Biraz qocadır, amma iyi bir yox. İşe yarayar. Gəl belə danışıq. Eşşək mənim, qəbir sənin. Razısan? Razı olmağına razıyam, eşeğe... Tapdım, tapdım! Ay sənə nənəm qurban, bırak eşeğin başını! Ay. Axı səninki atdı, bu eşeğidi. Bu mənim həm atımdı, həm də eşeğim. Sənin kəhərin buymuş. Bəs eşitməmsən, atalar deyib ki, eşeğe min, ata çatınca. O qədər ki bu eşeğe mən minmişəm, ata çatmağına lap az qalıbdı. Odur ki bu mənim həm atımdı, hem de eşeğim. Bura baxa! Qəbristanlıq at eşeğe geri dör. Atımı da eşeğimi de götür, rədd ol buradan. Sen ne dayanmışsın ki? Kimi gözləyirsən? Yeri yeri, bizim senden alverimiz baş tutmaz. Ged öz ve başka yerde qəbir axtar. Yoxsa burada xəzine zat bastırmışsan? Yox, xəzine bastırmamışam. Deyirəm abala, belki elə mənim özümü burada bastırasan, ha? Neyini sən, ha kişi? Dur ayağa! Dəli olmuşsan, nədir? Məni qatıya salma! Dur ayağa, çıx ki! Çıx ki! Çıx ki! Çıx ki! Thank you.
Sen sen? Benim. Ben seni ölmüş bilirdim. Görürsen sağam. O vaktan 150 yıl keçib. O hesabla indi senin neçə yaşın olmalıdır? Yaşımı bilmirəm əziz. Təkşi onu bilirəm, nə qədər ki sən sağsan, mən də sağam. Elə həmin Nərgizsin. Heç iş dəyişməmsin. Amma sən çox dəyişmişsən. Sən bax, bu boydaydım mən səni axırıncı dəfə görəndə. Nə yaman böyümüsən, əziz. Özüm mənə dedim, böyüm. Mən də böyüdüm. Ancaq nə qədər böyüdümsə, sənə çata bilmədim. Ağlama, əziz. Biz ki səndən ayrı düşməmişik, həmişə bir yerdə olmuşuq. Yoxsa bilmirdin? Yox, bilmirdim. İndi bildin. İndi bildim. Onda dur git əziz. Qoz ağacının altında yatma. Qoz ağacının havası ağır olur. Bilirim. Bəs niyə durub getmirsən? Əcəlimi gözləyirəm. Deməli məni də öldürürsən. Səninim. Məni yaşadan sənsən. Sən ölsən mən də öləcəyəm. Bu da öləcək. Ayıldı! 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 Şükür sənə ilahi, axır ki ayıldı. Bu nə oyundur? Başımıza açırsan. Üç gündür itmisən, axtarmadığımız yer qalmayıb. Şükür ki səni tapa bildik. Sənin xətirvə kimdəyə, va kişi? Kimdən qaçırsan? Sizin əlinizdən qaçıram. Çıxın bayra. Gözüm sizi görməsin. Rədd olun! Ay sən alabar. Darıxmışdın? Gəl. Kimdi? Mənə bir içim su gətir. Və Zeynəb anı ya? Şəhərdə qaldı. Belə, deməli, girə bilmədin, hə? Fikir eləmə. Gələnlə girərsən. Gələnlə yox, baba. Düz iki ildən sonra. İki ildən sonra, niyə, valla? Əskər gedirəm, baba. Əskər gedirəm. Deməli, məni tək qoyub gedirsən, hə? Babacan! Vay, vay! Sağ ol, baba. Salamat kal. Ay bala, ay tapdıq. Mədə ay baba. Ay səni, görə. Sənə nə isə demək istəyirdim, yadımdan çıxdı.
Fikir eleme! Yadvat senden mektupta yazarsan. Mektubu nece yazın? Savadım var ki mektubda yazın. Sen diyersen yazarlar. Belki ele sözlü ki özgesine demey olmaz. Gözler Zeynep gelende diyersen yazar. Bilirsen yani Zeynep kaydacak? Elbette kaydacak. Bilirsen ona demey olar? Orasını özün bilersen baba.